50 ölkə arasında keçirilən beynəlxalq kursun A kateqoriyası üzrə bitirən ilk və tək xüsusi təyinatlı qüvvələr mənsubudur qardaşım. Gizir Sadiqli İbrahim Şahinoğlu. Son arzusu şəhid olsam elə edin ki, məni bütün Azərbaycan tanısın. Qardaşım, sən qeyrətli oğullar tanıyır, səni vicdanlı xanımlar tanıyır. Digər xüsusi təyinatlı qüvvələr mənsubudur. Ana Allah səbir versin sizə. Allah yerini cənnət eləsin balanızın. 2020-ci ildə sentyabr ayının 30-unda dünyasına hara uğrunda gedən döyüşlərdə olub. Murov dağı uğrunda gedən döyüşlərdə, hansı ki çox çətin relyefli ərazidən biri idi orada. Bəli, xüsusi təyinatlı qüvvələrin mənsubudur. Canım sənə fəda olsun Azərbaycan. Tibbi xidmət leytenantı Turqut Xəlilbəyli. Turqut da çox danışılan həkimlərimizdən oldu. Allah səbir versin. Bayraq sevdalısı su qovşan Fatihi. Bu da elə bizim gənc hərbçilərimizdəndir, hə? Yaşı az olanlar 95-ci 25 yaşında, bəli. Bir qızı var idi. Ey, Allah onu siyah gözlü olsun versin, iyini ondan alasız, bəli. Yəni bir atanın oğlunun məzarı başında. Ey, Allah səbir versin. Siz sağ olun ki, belə qeyrətli oğul böyütmüsünüz, var olasınız.